yetkinlik yaşına çatmayan, deməli, çatmayan vaxtı törədilən cinayətlər var ki, bir sıra deməli yeni yetmələr ediblər. Bunların da yəni bu əf sərəncamında bir neçə bu tipli məhbusların da azad olunacağı gözlənilir. Dediyim kimi orada da cinayətin xarakteri, baş vermə səbəbi şübhəsiz ki, bu yeni yetmə yaşı nəzərə alınır, qadın olmaqları nəzərə alınır. Və dediyim kimi bu çox humanist bir aksiyadır və belə fərqli baxışlı olan insanların ortaq mövqeyi nəticəsində ortaya gəlir və cənab prezident də sonda əf deməli sərəncamını imzalayır.